Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugünkü sual izahında MHM Tədris Mərkəzinin Tarix Test Bankından Albaniya dövləti Azərbaycan Sasani İmperiyasının tərkibində mövzusunun 7-ci sualının izahını verəcəm. Urna ayrım fəaliyyəti üçün xarakterik deyil. Sualımız belə. A variantı: Xristian kilsəsinə torpaq bağışlanılması. Qeyd edeyim ki, Urnayer 313-371-ci illərdə hakimiyyətdə olmuşdu və o hakimiyyətə gələn kimi xristianlığın rəsmi dövlət dini elan etmişdi. B. İtirilmiş torpaqların Dizraq döyüşündə geri qaytarılması. Dizraq döyüşü 371-ci ildə olub və bu döyüşdə Albaniya əksinə torpaqlarını itirmişdi. Həmin torpaqlar Uti, Şakasen, Girdima və Kolt vilayətləri olmuşdu və qeyd edim ki, bu torpaqları yalnız 387-ci ildə Roma və Sasani arasında imzalanan müqavilədən sonra geri ala bilmişdi. C variantı: müstəqil xarici siyasət yürütməsi. Təbii ki, bu cavab da düzgündür. Çünki öz mövqeyini, öz mövcudluğunu qorumaq üçün müstəqil xarici siyasət yeridirdi. D variantı: Sasanilərlə birlikdə Kiçik Asiyaya yürüşdə iştirak etmişdi. Düzdür, Romaya qarşı mübarizə aparmışdı. Hətta 359-cu ildə Amid döyüşündə Sasani və Alban qüvvələri Romalılar üzərində qələbə əldə edə bilmişdi. Y variantı: bütpərəstliyə qarşı mübarizə aparılması. Bu da xarakterik cəhətdir. Çünki xristianlığı rəsmi dövlət dini elan etmişdisə, deməli, bütpərəstlərə qarşı mübarizə aparmalı idi. 7-ci sualımızda düzgün cavab olur B variantı.